Xocalıda artilleriya mərmiləri aşkar edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, ordumuzun mühəndis istehkam bölmələri tərəfindən aşkar edilmiş 8 ədəd 122 mm-lik zirehdələn, 273 ədəd qəlpəli fuqaslı və 285 ədəd 122 mm-lik top mərmiləri arxalığı təhlükəsizlik qaydalarına riayət edilməklə ərazidən müsadirə edilib. Qeyd edək ki, bundan əvvəl də Xocalıda musiqi məktəbində xeyli sayda avtomat, pulemyot və qumbara atan aşkarlanıb.